müasir dünyada yaşadığımızı və ölkəmizin sürətlə Avropaya inteqrasiya olunduğunu desək də, hələ də bəzi məsələlərdə nə qanunlarımıza, nə də öz içimizdə həll edə bilmirik. Fiziki qüsurlu insanların sağlamlarla eyni hüquqa malik olmasına baxmayaraq, ikincilər çox vaxt birincilərin haqqını tapdalayır. Əlillər isə düşdüyü vəziyyətdən deyil, onların sosial cəmiyyətə qəbul olunmamalarından narazıdırlar. Nərmin Adil qızının reportajı. Valideynlərim nə vaxta kimi mənim yanımda olacaq? Təbii ki, mən də işləmək istəyərəm ki, gələcəkdə evladım olarsa, onu mən də nəsə istəyəndə, məndən tələb edəndə mən ona ala biləyim, yox deyə deməyim. 25 yaşlı Qədir Qurbanov sağlamlığı ilə bağlı iş tapa bilməməsindən gileylənir. Birinci qrupa əlil olan müsahibim hər iki gözünün nurunu və sağ əlinin bir hissəsini hələ uşaq ikən minaya düşərək itirib. Belə vəziyyətdə iş tapa bilməsə də hələ də ümidini üzməyib. Özlərində çalışaraq halal yolla pul qazanmağa can atır. Deyir, gələcəkdə heç kimə möhtac olmaq istəmirəm. Bakı Dövlət Nəqliyyat və Rabitə Kollecinə daxil olmuşam. Artıq bu il 4-cü kurs, axırıncı kursu bitirirəm. Bəli, özüm bildiyim yəni var istədiyim qədər. Hal-hazırda da ingilis dilindən kursa gedirəm. Kompüteri isə tam normal qaydada bilirəm, səslə işlədirəm. Bugün iş tapmaqda çətinlik çəkən tək müsahibim Qədir Qurbanov deyil. Azərbaycanda minlərlə əlil var ki, iş üçün döydükləri qapıların hamısı üzlərinə bağlanıb. Baxmayaraq ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi əlillərin iş yerləri ilə təmin edilməsi üçün mütəmadi olaraq tədbirlər həyata keçirir. Nazirlik əlillərə məsləhət görür ki, işlə bağlı baş məşğulluq idarələrinə müraciət etsinlər. Bundan sonraki prosesə nəzarəti isə Nazirliyin Əlillərin Sosial Müdafiəsi və Siyasəti Şöbəsi həyata keçirəcək. İndi son zamanlar onların cəmiyyətə səmərəli inteqrasiyası məqsədi ilə cənab nazirin tapşırığı əsasında tibbi sosial ekspert komissiyalarında müddətsiz əlillər təyin edilmiş, əmək qabiliyyətsiz hesab edilmiş əlillərin onların ilki müraciəti əsasında yeni rəy verilir onlara, əmək qabiliyyətinin hansı dərəcədə itirməyindən asılı olaraq onlara əmək zəmanətləri verilir. Bu vacibdir, tibbi sosial ekspert komissiyaları tərəfindən verilmiş əmək zəmanətləri də idarə müəssisəli tabiəçiliyindən asılı olmayaraq icraatını təmin etmək borcludurlar. Onu da deyim ki, təkcə bu ilin birinci rübündə 63 əlil işlə təmin edilib və hər bir dövlət strukturunda əlil insanlar üçün vakant yerlər açılır. Belə ki, hər 25 vakant yerdən biri əlil insanlar üçün nəzərdə tutulur. İş yerlərinin sayını gizlədən və ya həmin kvotalara başqa şəxsləri işə götürən idarə müəssisə rəhbərləri isə ciddi cəzalanacaq. Məqsəd hər bir əlilin əlini çörəyə çatdırmaqdır. Ekspertlər isə bu sahədə Amerika və Avropa təcrübəsindən yararlanmağı məsləhət görür. Bunun üçün ən gözəl variant müəssisə rəhbərlərini bu sahədə stimullaşdırmaqdır. Əgər şirkət kvotadan artıq əlilləri işlə təmin edirsə, bu zaman artıq onlar avtomatik olaraq vergi üzərində əldə edirlər. Məsələn, bəzi Avropa ölkələrində əlavə dəyər vergisi 18%-i, amma əgər kvotadan artıq əlillər işlə təmin olunursa, avtomatik olaraq məsələn, əlillərin işlə təmin olunması faizindən asılı olaraq həmin şirkət 7%-ə qədər endirilmiş əlavə dəyər vergisi ödəmə imkanına malik olur ki, bu da artıq şirkətləri stimullaşdırır ki, əlilləri işlə təmin etsin. Bir sözlə, əlillər bizim kimi adi insan olsalar da, bizim cəmiyyətdə hələ də layiqli yer tapa bilmirlər. Səbəbi çoxdur, nəticəsi isə acınacaqlı. Odur ki, tam hüquqlu vətəndaşlarımız olan əlilləri diqqətdən kənar qoymayaq, çünki heç kəs əlil olmaqdan sığortalanmayıb.